Real'dasız. Sabah Neftçi komandası futbol üzrə Çempionlar Ligasında ikinci təsifat mərhələsi çərçivəsində cavab maçına çıxacaq. Flagman Gürcüstanın Dinamo Tiflis kollektivi ilə üzə gələcək. Ötən həftə keçirilən, tərəflər arasında keçirilən birinci oyunda ölkə çempionumuz 2-1 hesabı ilə qələbə qazanmışdı. Bu isə cavab qarşılaşması öncəsi komandamızın şanslarını bir qədər artırır. Neftçi mərhələ adlamaq üçün məğlub olmamalıdır. Yəni, ən azı heç-heç etsə, bu flagmana yetərli olur. Qonaqlar isə Gürcüstanın Dinamo kollektivi isə mərhələ adlamaq üçün mütləq qələbə qazanmalıdır. Səfər qolu qaydası ləğv olunduğu üçün də məhz minimal hesablı məğlubiyyət, Neftçinin minimal hesablı məğlubiyyəti oyunu əlavə vaxta daşıyacaq. Gürcüstanlılar 2-0, 2-0 və yaxud da bundan ən az 2 top fərqi ilə qalib gəlsələr, artıq Flagman Çempionlar Ligasında mübarizəni dayandırır. 2012-ci ildə, 9 il əvvəl, məhz komandalarımızın Avrokuboklarda qrup mərhələsində vəsiqə qazanmaq, belə desək, təməlini qoyan Flagman 9 ildən sonra yenidən Çempionlar Ligasında mübarizəyə başlayıb. Flagmanın qoyduğu bu ənənəni uzun illər Qarabağ komandası davam etdirdi. Ağdamlar həm Çempionlar Ligasının, həm Avroliqanın qrup mərhələsində vəsiqə qazandılar. İndi isə Neftçi özünün təməlini qoyduğu bu ənənəni davam etdirmək niyyətindədir. Oyundan öncə keçirilən mətbuat konferansında Neftçinin baş məşqçisi Samir Abbasov düzdür. Birinci oyunda qələbə qazandıqlarını bildirdi, amma çalışdırıcı bunun cavab maçı üçün arxayınlaşmağa səbəb olmadığını vurguladı. Çünki ən azı Gürcüstanda, Gürcüstan təmsilçisi Neftçiyə nisbətən daha çox rəsmi oyunlarda meydana çıxıb və oyun praktikası daha çoxdur. Bunun üçün də çalışdırıcı sabah keçiriləcək oyunda var güclərini ortaya qoyacaqlarını və əllərindən gələni edəcəklərini bildirdi. Biz ümid edirik ki, Neftçi məhz sabahki oyunda ən azı məğlub olmayaraq növbəti mərhəliyə vəsiqə qazanan tərəf olacaq. Qeyd edək ki, bu cütün qalibi 3-cü təsifat mərhələsində Yunanistan Olimpiakosu ilə üz-üzə gələcək. Realı izləməkdə davam edin, realda qalın.